20 ildən çoxdur ki, həyətlərinə yaxın olan əraziləri abadlaşdıraraq bağ salıblar. İndi isə həmin torpaqlar sakinlərin əlindən alınır. Söhbət Göyçayda, Göyçay çayının sahil mühafizə zolağının yaxınlığında olan həyətlərdən gedir. Bir qrup sakin onların həyətyanı ərazilərinin ətrafının şəhər bələdiyyəsi tərəfindən söküldüyünü bildirir. Onların sözlərinə görə, həmin ərazilərin bir hissəsi onların həyətyanı ərazisi olsa da, qalan hissəsi isə Göyçay çayının sahil mühafizə zolağı olub. Çay məcrasını dəyişdikcə, həmin ərazilər daha da genişləndiyi üçün onlar həmin torpaqlardan istifadə etmək qərarına gəliblər. Həmin daşlıq ərazilərə kənardan torpaq daşıyaraq bağ salıblar. Şəxsən mən, bax bu qonşularla bir yerdə hamımız, ailəmizin bir yerdə zəhmət çəkib, torpaq gətirib döymüşük, daşlığı bağa, bağçıya döndərmişik, dövlətdən kredit götürmüşəm, min əzab əziyyət çəkmişəm, lakin buna baxmayaraq, Zöhrab Rəsulov cənabları Göyçay bələdiyyəsinin sədri traktoru gətirib buranı dağıdıb ki, mənə göstəriş var. Əziyyət çəkmişik. 245 dənə ağacımız var burada. Neçə illərdir burada əziyyət çəkirik. Bəs bələdiyyə onda haradaydı? Niyə gəlib demirdi ki, buranı tutmayın, becərməyin? Valla bir gün keçir, ikinci gün sulamayanda yanıb gedir buralar hamısı. Sakinlər bildirirlər ki, həyətin hasarı söküldüyü üçün malqara onların bağlarda olan meyvə ağaclarını məhv edir. Sitqam yoxdur, həyətim qalıb açıqda, gecəsi var, günüzü var, tək qadın yaşayıram. Gecə mən həyətə düşə bilmirəm, qapım döyülür, qapıya gedə bilmirəm. Yəni, bax, bizi bu vəziyyətdə qoydu, getdi. Məsələ ilə bağlı Göyçay Şəhər Bələdiyyəsinin sədri Zöhrab Rəsulov bildirib ki, həmin ərazilər çayın mühafizə zolağıdır. O, sahələrin vətəndaşlardan alınma məsələsinə də münasibət bildirib. Xəritə çəkmə institutları var, bizə onları bələdiyyə torpaqları kimi verir. Ancaq bəzi, məsələn, bələdiyyə torpaqları var ki, ölüş yeridir. Bəzi, yəni, bunların kateqoriyaları var. Ona görə də, yəni, bilmərim, oradan onlara torpaqları satmaq, yəni, vermək mümkün olan şeydir. Yani mümkün olmayan bir yerdir, çünki çayın mühafizə zolağına çox yaxın məsafədədir. O da qeyd edilib ki, həmin ərazidə çayın mühafizə zolağında park salınması nəzərdə tutulur. Rəşid Rəşidov, Yusif Kərimli, Asiman Səlimov, Xəzər Xəbər.